Dostlar bir de selam. Bugün 7 Ağustos daha bir sort hakkında danışmak istiyorum. Bu sort Arkadia sortudur. Arkadia artık sortdur, hibrit forma değil, özünü təsdiqləmiş bir sortdur. Demek Arkadia sortu. Arkadia sortu Tayirov adına Üzümçülük İnstitutunda Moldova ve Kardinal sortlarından seleksiya olunarak alınıb. Validenleri, yani o hem Moldova hem Kardinal öz en yaxşı xüsusiyyətlərini demək olar ki bu sorta keçiriblər. Gördüğünüz kimi ağ üzümdür, çok güzel irigilə, iri salxım bir sortdur. Arkadia o da tez yetişəndir. Lap ultra rani sroka düşməsə də elə bil orta tez yetişən bir sortdur. Gilələri çok iri olur dediğim kimi. Bəzi gilələri 20 grama kadar çatır. 15-20 gram gilələri olur. Salxımları adətən 1 kilo, yarım kilo minimumda, yuxarısı 2 kiloya kadar maksimum salxımlar verir. Çok güzel dadlı üzümdür. Yani Arkadiyanı yiyen bilir onun dadın. Arkadiya tam yetişəndə muskat, yüngülvari muskat dadı hiss olunur onun dadında. Şəkəri, onun turşuluğu, her şeyin normasında olduğuna görə çok dadlı üzüm sayılır demək Arkadiya sortu. Arkadiya sortunun yeganə minus cəhəti onun boz çürümə xəstəliyinə qarşı meyilli olmasıdır. Bunun üçün də demək çeydəmədən sonra 2 dəfə lap imkan var, 3 dəfə dərmanlama vaxtı həm də onun boz çürüməyə qarşı salxımlarına demək preparat vurulsa yaxşı olar. Boz çürüməyə qoymaz onu. Rəngi çok gözəldir. Bizdə məndə indi burada kölgədə olduğuna görə bilmirəm. Kamera onun sarılığın tam çatdıra bilir, bilmir. Bu çok güzel sarı rəng alır. Güneşdə olanda ümumiyyətlə zagar almış bir rəng alır. Məndə başka tingdə də var. Çəkib onu da göstərəcəyik sizə. Orada güneş gördüyünə görə gilələr tam yetişəndən sonra zagar alırlar. Yəni qızılı rəngə çalırlar. Gördüyünüz kimi gilələri İri, salxımları iridir, çok dadlı sortdur. Arkadiya doğrudan da özünü təsdiq eləmiş sortlardan biridir. İndi üzümdən anlayışı olanlar, bu işdən anlayışı olanlar Arkadiyanın dadını da bilirlər. Arkadiyanın necə bir gözəl salxımları, gözəl gilələri olduğunu da bilirlər. İndi bilməyənlər də inşallah rast gələr, dadarlar, görərlər. Bu sortdan da kim istəsə qışa çubuqlarından olacaq, istəsə payızda sifariş verib, yazda tinglərini düzəldib hazırlayıb verə bilərəm onlara. Beləliklə Arkadiya sortu dostlar. Videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın dostlar.